İran hakimiyyəti ABŞ-ın təzyiqləri fonunda vəsaitləri dünyanın müxtəlif banklarına təlaş içində köçürür. Bu barədə ABŞ-ın Maliyyə naziri Scott Bessent sosial şəbəkədə yazıb. Rejim vəsaitləri dünyanın müxtəlif bank və maliyyə qurumlarına təlaşla köçürür. Arxayın Maliyyə Nazirliyi tədbir görəcəyi deyə o bildirib. Bessent qeyd edib ki, İran hakimiyyəti batmaqda olan gəmini tərk edən siçoğullar kimi davranır. Onun sözlərinə görə ABŞ prezidenti Donald Trump İran xalqını dəstəkləyir və Maliyyə Nazirliyinə rejim rəsmilərinə qarşı sanksiyaların tətbiq olunması barədə göstəriş verib. Nazirlik İran vətəndaşlarının hesabına zənginləşən korrupsiyalaşmış elitalara təzyiqləri davam etdirmək niyyətindədir. Fəzlədarlıq İran xalqının hesabına özünü zənginləşdirən İran şəbəkələrini və korrupsiyalaşmış elitaları hədəf almaqda davam edəcək. Buraya rejimin sanksiyalardan yaymaq və kibercinayətkar əməliyyatları maliyyələşdirmək üçün rəqəmsal aktivlərdən istifadə cəhdləri də daxildir. Bessent bildirib ki, Firavan İran qurmaq əməzinə rejim ölkənin qalan neft gəlirlərinin, nüvə silahlarının hazırlanmasına, raket proqramlarına və dünyanın müxtəlif yerlərində terrorçu qruplaşmalara xərcləməyi seçib. Qeyd olunub ki, bundan əvvəl ABŞ rejimin etiraz aksiyalarına qarşı zoraki müdaxiləsinə görə yeni sanksiyalar tətbiq etdikdən sonra İranın hakim elitasının üzvlərinin ölkədən 10 milyonlarla dollar çıxardığı bildirilirdi. Rejimin kapital qaçışı ABŞ Maliyyə Nazirliyinin xarici aktivlərə nəzarət idarəsinin 15 yanvarda yaydığı bəyanatla üst-üstə düşüb. Həmin bəyanatda İran elitasına ölkənin təbii sərvətlərindən əldə olunan gəlirləri oğlamağa və yumağa imkan verən kölgə bankçılıq şəbəkələrinə qarşı tədbirlər görüldüyü qeyd olunurdu. Müxtəlif formalarda İslam Respublikasından kapital axını ilə bağlı bəziləri hələ təsdiqlənməmiş bir sıra məlumatlar var, deyə Müdafiə Demokratiyaları Fondunda baş elmi işçi Behnan Ben Taliblu Fox Digitala bildirib. ABŞ-ın Maliyyə naziri Scott Bessent də deyib. Prezident Trump'ın göstərişi ilə Maliyyə Nazirliyi İran xalqına qarşı qəddar repressiyalarda iştirak edən əsas İran liderlərinə sanksiyalar tətbiq edir. Fəzlədarlıq rejimin insan haqlarına qarşı zalım təzyiqlərinin arxasında duranları hədəf almaq üçün bütün vasitələrdən istifadə edəcək. Biz indi gəmini tərk edən siçoğulları görürük, çünki İran rəhbərliyi tərəfindən ölkədən çıxarılan, köçürülən və gizli şəkildə çıxarılan milyonlarla, hətta 10 milyonlarla dolların şahidi oluruq, deyə Bessent əlavə edir. Sosial şəbəkələrdə həmçinin böyük həcmdə bitcoinlərin və ya digər maliyyə aktivlərinin köçürülməsi ilə bağlı bəzi məlumatlar yayılıb. Bundan əlavə Bloomberg çərşənbə günü bir illik araşdırmaya istinadən yazıb ki, İranın ali rəhbəri Əli Xameneyinin 56 yaşlı oğlu Möçtəba Xameneyi vasitəçilər üzərindən geniş miqyaslı xarici daşınmaz əmlak şəbəkəsinə nəzarət edir. Möçtəbanın adına birbaşa heç bir aktiv rəsmiləşdirilməsə də, Qərb kəşfiyyatının qiymətləndirmələri, daxili mənbələr, daşınmaz əmlak sənədləri və Bloombergin nəzərdən keçirdiyi məxfi sənədlərə görə o, ən azı 2011-ci ildən etibarən bu sövdələşmələrdə fəal iştirak edib. Portfelə Londonda dəyəri 138 milyon dolları aşan lüks mülklər, Dubayın elit rayonlarından birində villa, eləcə də Frankfurt və Mayorkada yüksək səviyyəli otellər daxildir. Maliyyələşmə əsasən İranın neft satışlarından əldə olunan vəsaitlər hesabına həyata keçirilib və Zibali sürəyə etilir. Bish Venturi Sirtedə kimi şirkətlər, eləcə də Birləşmiş Ərəb Əmirliyindəki qurumlar vasitəsilə Britaniya, İsveçrə, Liechtenstein və Birləşmiş Ərəb Əmirliyinin bankları üzərindən köçürülüb. Oktyabr ayında Böyük Britaniya tərəfindən sanksiyaya məruz qalan İranlı bankir Əli Ənsari bir çox əməliyyatlarda sahib və ya direktor kimi yer alır. Hesabatda qeyd olunub ki, Ənsari Möçtəba ilə əlaqəsini inkar edir və sanksiyalara etiraz etməyi planlaşdırır. Ənsariyə qarşı sanksiyalar onun İranın İslam İnqilabı Keşikçiləri Korpusunu maliyyələşdirməkdə və Avropada təxminən 400 milyon avro dəyərində daşınmaz əmlak portfeli formalaşdırmaqda ittiham olunması ilə bağlı tətbiq edilib. Bu barədə Financial Times korporativ sənədlərə əsaslanan araşdırma yayıb. Financial Times yazıb ki, bu aktivlərə Avropanın bir neçə ölkəsində yerləşən lüks mülklər, Mayorkada qolf kurortu və Avstriyada xizək oteli də daxildir.